Beynəlxalq Xərçəng Araştırma Agentliyinin proqnozlarına görə 2040-cı ilə qədər mədə xərçəngində çox ciddi artım tendensiyası gözlənilir. Bu gün Azərbaycanda da çox yayılmış mədə xərçəngi mövzusuna toxunacağıq. Baş həkimdə Leyla Medical Centrin ümumi cərrahı həkim Elgün Səmədovdur. Xoş gördük həkim sizə. Salam, xoş gördük. Necəsiz? Yaxşıyıq, siz necəsiz? Sağ olun, yaxşıyıq. Deməli dostlarımızdan biri söyləyirdi ki, kaş ki xərçəng astrolojiya da bir bürc olaraq, bir işarə olaraq, bir element olaraq qalardı, amma nə yazığı ki, biz xərçəngin bu tərəfindən də danışırıq. Ə, əslində ə, mədə xərçəngi ə, təhlükəsini hər birimiz eşidirik, bilirik, görürük, şahidə oluruq, amma nədəsə diqqət etmirik. Ə, niyə? Nədən irəli gəlir bu? Demə xərçəng sözü haqqında dedik ki, çax ki birz olaraq qalardı. Təbii ki bu xərçəng sözü dilimizə hardan gəlib? Ta qədim zamanlardan dəri xərçəngi bir xərçəngin dərisinə oxşadığı üçün insanda əmələ gəldiyi üçün bir ehtimal hmm. ondan ibarət idi ki, bu dilimizə oradan bir gəlib, yəni insanın dərisi dəri xərçənginə. Bəli. Sonuncu ikinci bir ehtimal da ondan da ki, bu hüceyəllərin e, digər hüceyəllərin içində belə xərçəngin qızqaçları kimi girir və o oradan da gəlmə ehtimalı var ki, bu söz oradan da gəlir və deyildikmi, bir xərçəng əslində hmm, bir xəstəlikdir. Sadəcə bizim burada danışmağımız, televizora çıxmağımız və ya digər bir internet resurslarından xəstələrə məlumat vermək bu xəstəliyin qorxulu olmadığını deməkdir. Əslində mən bunu vurğulayaraq demək istəyirəm. Çünki dünyada ölüm sıralamasına görə xəstəlikləri sıralasaq, birinci yerdə xərçəng deyil, yəni, ürəyin ishemi xəstəlikləridir. Sadəcə xərçəngə nəyə görə biz təəssüf bizsə yanaşırıq ki, bu xərçəng oldu. Çünki bu xəstəliyə e, insan vaxtında bu, tutulubsa, bu xəstəlik vaxtında aşkarlanıbsa, bunun müalicəsi çox basit yollarla, yəni hətta bir cərrahi yolla, sonradan növbəti kemoterapiyə və şüa terapiyə belə almadan qurtulması mümkündür. Ona görə də bizim dilimizdə çox istifadə olunmayan, amma xarici, xüsusilə xarici ölkələrdə inkişaf etmiş ölkələrdə fərqindəlik sözü istifadə olunur fərqindəlik, xərçə xəstəliyini fərqində olmaq. Bu danışıq ədəbiyyatına girilib, artıq maarifləndirmə də o istiqamətə aparılır. Yəni bu xəstəliksən fərqində olsan, erkən aşkarlasan, həqiqətən də necə deyim, həyatı təhdid etməyəcək səviyyədə gətirib çıxardırsan ki, müalicəsi də bəsid əm müayinə müalicələrlə olur və xəstəyə də xəstəlikdən demək olar ki, qurtulmuş olur. Təbii ki, mədə xərçəngi nəyə görə bizim gündəmindədir? Çünki coğrafi olaraq, coğrafi olaraq uzaq şərqdən, Çindən, Koreyadan, Yaponiyadan sonra bəlkə də Qafqazdadır. 100 min əhaliyə düşən xəstəlik sayına görə Hı -hı. Azərbaycan kişilər arasında 17-ci yerdədir. Azərbaycanda xüsusilə kişilər arasında bu xəstəlik daha geniş yayılmışdır. Bunun təbii ki, yəni bir xəstə Ə, xəstəlik olaraq demək olmaz bu xəstədə nə dən amələ gəlib, amma təbii ki, yaşantımız, ola bilsin yediğimiz qidalar, stress, qohum evlilikləri, məsələn, ə, bəli, bəli, bunlarda bu xəstəliyin erkən yaşda da üzə çıxarılması da olur. Hətta bu 2-3 həftə əvvəl demək olar ki, 18 yaşında bir qız əuşağında bu xəstəliyə diaqnoz qoyulmuşdu, bizə müraciət eləmişdir. Ə yəni bu geniş əhəlb kifayət qədər çox düzgün dedik və həqiqətən də proqnoz get-gedə -get artır.